Deməli gəlib Ahvani otelinə çatdıq. Həmin bu arxadaş yer Ahvani oteldir. Burada da qid həmin otel haqqında məlumat verəcək. Görək, bura ən qədim otelidir. Bu oktyabrın 11-dən bir də otel məşhur film olan Shining filminin içərisində çəkilən hissələri məhz bu otelin içərisində çəkilib. Bundan başqa hələ ki bir informasiyam yoxdur. Gedirik görək. Nə deyəcək? And so they chose this site here in 1925 to build a year-round luxury hotel to get people to come here and endorse the park. So they started building this hotel in August of 1926, and they wanted it done by Christmas of that year. So, and they wanted it to be built for about $500,000. Have any of you ever worked in construction or had a remodel done on your house? Has it ever gone on time or to budget? No. No. How long do you think it took to build this hotel? Five years. 11 months. They were done by July of the next year. They built mostly through the winter. I have no idea how they got the concrete to set. But so yeah, they built most of the hotel through the winter, and they were done by July of the next year. And they finished it for $1.25 million. So it was a little over budget. When you're walking around the hotel, you notice it's kind of a weird design. It's not your typical boxy European style hotel. It's designed to have as minimal of a footprint as it possibly can, and it's also built on the points of a compass. So no matter what, there's also most of them, almost all of the rooms are not looking at each other. And so if you're looking down to the south, you get to see Glacier Point. If you're looking out to the west, you get to see Yosemite Falls. To the north is the Rhombus Wall and the Royal Arches, and to the east is Half Dome. And it's also made so that this is the sunniest spot in the valley, and almost all of the rooms get sun throughout the day. And so, originally Gilbert Stanley Underwood did not want anything in these windows. Deməli, otellə bağlı maraqlı faktlardan biri budur ki, oteldə qadın və kişilər üçün olan tualet tamam başqa-başqa yerlərdə yerləşir. Biri birinci mərtəbənin tamam başqa bir istiqamətində, digərisi ikinci qadınlar üçün olansa ikinci mərtəbənin əks istiqamətində yerləşir. Buna səbəb də 1927-ci, 26-27-ci illərdə qadınların tualetə girərkən, çıxarkən kişilər tərəfindən görülməsi mədəniyyətsizlik hesab olunurdu. Ona görə də məhz buranı tikən zaman bu iki tualetin yerlərini fərqli yerə qoymuşdular. Çəkiləndə orada üç oteldən istifadə olunur. Bunun birincisi Oregon ştatındakı Mount Hood-da yerləşən Timberline oteldir. O kənarlarından, xaricdən görünüşü məhz həmin oteldir. İkincisi isə daxili içərisində oteldir. Bu da zal və əsas o həmin o filmin ən məşhur səhnəsi olan qan gələn səhnələrdir ki, liftin qarşısından qan gələn səhnələr ki, məhz həmin səhnəni bu liftin qarşısına çəkiblər. Və bundan başqa böyük zalda hansı ki oturub romanın yazırdı, o da məhz bu otelin zalında, bu içəridə ocağın qarşısında çəkilir. Thank you.
Deməli dostlar, belə Ahvani otelinin olan turumuzda başa çatdırdıq. Etiraf edeyim ki, indiyə qədər olduğum ən möhtəşəm, ən gözəl, belə adamın qəlbini titrədən bir otel idi. Və filmin burada çəkilməsi, özün tarixinin maraqlı olması, maraqlı faktların olması belə, yəni belə bir mistik bir hava qatırdı bu otelə. Bununla da Yosemite Parkının ikinci günə aid bölməsini sona çatdırıram. Yosemite Parkının üçüncü günündə görüşərik. Sağ olun.